Baş sponsorumuz Well Təbii Meyvə Şirələri, əziz dostlar. Well Təbii Meyvə Şirələri ölkəmizin gözəl güşələrindən birində yerləşən Balakan zavodunda istehsal olunur. Balakan zavodu isə Balakəndə yerləşir. Burada eyni zamanda günümüzün dinamik və şirin keçməsi üçün bizə lazım olan kompotlar, cemlər və mürəbbələr də istehsal olunur. Şirkətin əsas missiyası isə bizi yüksək keyfiyyətli məhsullarla təmin eləməkdir. Təbii Well meyvə şirələri sağlamlaşdırıcı və bərpa edici funksiyaya da malikdirlər yeri gəlmişkən. Well zərif, dolğun, dadı və təravətləndirici ətri ilə digər şirələrdən olduqca seçilir. Well-in yüksək keyfiyyətinin əsas meyarı isə 100%-lik təbiilikdir. Qalma-qallı və məşhur və təvazökar tualet yeri gəlmişkən. Və biz bayaq danışdıq ki, Aygün xanım ki, nə sınavınızda çoxdur. O bir şey söyləmədi ki, sizin yerinə yetməyən vədləriniz də olub, məsəl üçün. Deyim, yoxsa siz deyin, sizcə? Deyin, siz deyin, siz. Söyləmişdiniz ki, mən başa düşdüm ki, ayrılıqdan sonra mənim sevgilim də, ərin də yalnız mənim sənətimdir. Ərinizi deyə bilmem ama ki, sevgili məsələsi sənətiniz olmadı. Tamamıyla boynuma alıram. Tamamıyla alıram boynuma. Çünkü üstümden hiç 20 gün keçmedi. Ben öyle bizim Atılı Magazin'də yeni il qabağı böyle bir müsahibə verdim ki, yox mənim əzlərim. Çadır ki, mənim hər şeyim səhnədir də. Mən kimisə sevəndə parçalanıram iki yerə və mən kimisə sevəndə sənətimə vaxt az qalır və s. və s. Heç belə... Neyse, soyulmamıştı. Öbürsün müsahibesinde dedim, mən aşık olmuşam. Ama bir şey söyleyeyim, çok danışmak istemiyorum bu hafta. Lütfen, hiç istemiyorum, çok danışam. Gəlin biz bugün arşivlerimiz hakkında danışalım. Bəli, siz bu sevgi meselesi hakkında presadan ve tamaşalardan her şeyi gizlədirsiniz. Əməkdaşlarınız insanlardan da gizlədirsiniz. Neyi? Sevgi meselesi. Mən gizlədirəm, mən gizlədirəm. Dünyada mən gibi... Toyki, güya sən bilmirsən de. Güya da. Və Aygün xanım, mənə bir vaxtlar elə gəlirdi ki, sizinlə Azərbaycan şov biznesində qalmaqal yaşayan hər bir müğənninin sanki şov biznesdə bəxti açılırdı. Sanki ona bir vəsiqə verilirdi, reklam, pul, bu kimi məsələlər qazanırdı. Razılaşırsınız? Təbii, bu göz qabağındadır, bu faktdır. Amma son vaxtlar mən məsələn radioda müğənnilər qonağım olur. Sizin haqqınızda söhbət düşəndə və mən nəsə belə bir provokasiyalı sual ünvanlamağa çalışanda radioda görüntü yoxdur, onlar görmürlər, belə-belə elirlər. Nəyə görə sizcə elə elirlər ki, tuvalet sənin işlərindir? Yox, onlar Aygün xanımın yerinə mən cavab verim. Buyur. Ki, Rusiyada Alla Pugaçova deyilən bir estradanın ulduzu var, sönməz ulduzu. Aha. Ondan bir də soruşurlar ki, bəs nə tər olur siz yeni çıxan müğənnilərə mi deyim, istedadlara mani olub, ya da onlara dəstək olmursunuz da? Onun da cavabı olub ki, rus dilində deyib ki, ya pomagayu tem, što ya im imişayu. Yəni ki, mən onlara əgər mani olsam, onların kariyerası yanar. Məncə də hər bir müğənni öz yerin... Yəni mani olmamamla dəstək oluram. Tanınmaz faktdır ki, bu dediyimiz qalmaqallar da insanların yadında qalıb. Onların hamısını biz bütün verilişi çatdırmasaq da, sıradakı sujetdə ən belə yadda qalanlarını qısaca da olsa sizə təqdim edəcəyik. Dostlar, diqqət ekrana! Əgər istəyirlərsə, mən bir daha tarixi bugünkü günəcən xatırladım onlara, onda əziz tamaşaçılar, buyurun. Seyredin. Almaz xanıma bu dedikodsuz mümkün deyil de. Herkesin özü de sahnede. Eğer özü olmayabilirsin. Kim kimi yerini tutacak? Neyi akıp bölüştürmeyeceği aramızda? Ne? Ne eşittiniz de? Ne? Meyhana? Kim?
bizim show biznesə qatılmaq istəyirsə, onda buyursun, bizim qanunlarımızı qəbul etsin. Mənim populyar etdiyim və ifa etdiyim mahnını ifa etmək, bu çox ağıllı bir fikirdir. Mənim mahnımı ifa etdi və populyar oldu. Neyin eləsin? Fizcə Nəsibə xanım, siz soyunmayın. Siz soyunsanız, toşu dünyanın axırı olacaq. Mən Nəsibə Abdullayevə dəhşət reklam elədim. Və bu haqda nə ilə gəlir ki, yetər də artıq. Geçsinler özlərinə kənardan baxsınlar. Yox, mən heç kimi bəyənmirəm. Bu gözü heç kimi mən bəyənmirəm. Mən danışanda bir sürü de gül çiçək çıxır da mənim ağzımda. So, söhbət bağlandı. Sevdə xanıma özümüzü de söylemek istəyirəm ki, heç olmasa siz danışmayın da. Sizin yerinizə mən olsaydım, susardım. Dilimi de biraz kısa eləyərdim. O cür müğənni olmaqdansa ölmək daha yaxşıdır. Mən yazığım gəlir o insana. Bir insan ki, uşağını öldürməklə, qəbrə soxmaqla uydurmalar eləyir. Nədir gündəmdə qalsın? Bu Jennifer Lopez olmaq istəyir, bu Angelina Jolie olmaq istəyir. Mən deyərdim, bu insan vicdansız insandır. Rəqsanə də cinayətkardır. Ha? Bir uşağı elə bir öldürdü bəndə. Nə deyəcəklər? Aygün sənətkar deyil, bu mümkün deyil. Aygün oxuya bilmir, bu mümkün deyil. Aygün gündəmdə deyil, bu mümkün deyil. Mən adımı ən axırıncı adıma, ən axırıncı qadının adını qoyaram. Yəni Rəqsanənin adını. Müğənni, bu çıqqılı müğənni məni təbliğ edibdir. Yəni bunu söyləməyə mənə elə gəlir ki, ehtiyac yoxdur. Mən buna təqlid yox. Hətta mən deyərdim ki, buna eybəcər bir karikatura adı verərdim. Gəl sən də makyajsız və mən də makyajsız. Çıxaq, bax, belə müsahibə verək proqramların birində. Görək, kimə nə qədər yaş verəcəklər. Hələ bir gəl 5 il ol səhnədə, hələ bir 7 ilə çatsın sənin səhnə fəaliyyətin. Hələ bir gəl bir proyektlər et, nə bilim, bir xalq tərəfindən bir sevil, populyar olmaq başqa şeydir. Sevilmək tamam başqa şeydir. Sujetə baxdıq əziz tamaşaçılar və Aygün Kazımova, o siz deyildiniz. O, mən deyildim. Boynunuzu almayacaqsınız. Niyə də almışsınız? Yox, bu normal bir şeydir. Aygün xanım, baxdınız sujetə, düzdür, hamısı deyildi də əlbəttə, hamısı olsaydı, sizin oxumağınızda və bizim danışmağımıza vaxtınız qalmazdı. Sizcə, bu qalmaqallardan hansıları siz yox, məhz əks tərəf başlamışdı, necə deyək? Hamısını. Hamısını? Mən vabşey qalmaqal və mən sizi sevən insanım. İndi məni tanıyan tanıyırdım. Bax, indi bu boyda şeydən sonra özüm baxıb özümün gülməyə gəlir. Amma indi gör, qarşı tərəfdə nə olub ki, mən bu cür əsəbi olaraq cavab vermişəm. Bax, gör, indi mənim əhval ruhiyyəm çox yaxşıdır. İndi burada nəsə baş versə, təbii ki, mən olacaq pis, kötü. Və təbii ki, siz buna görə cavab dehlik daşımayacaqsınız. Hər şeyi öz boynuma götürürüm. Ona görə də həyatda hər şey olur. Görsünüz, burada çıxmadı ki, mən söylədim ki, mən Namiqdən başqa heç kimdən duet oxumayacağım. Onu mən deyə bilmərəm, çünki mən Namiqdən duet oxuya-oxuya artıq duet oxumuşdum. Aygün xanım, əlbəttə ki, aranı qarışdırır söhbəti. Mən hamısından birdən cavab deyirəm də. Aygün xanım, bəs hansılarla münasibət elə arxivdəki kim qalıb? Nəsibə Abdullayeva. Nəsibə Abdullayeva. Var mısın, yox musun verilişi var idi, o belə... Yəni ki, normal pozisyon. Sonra Almaz Ələsgərova, hər şey yaxşıdır. Əladır. Bəli. Yaxşıdır. Rəqsaynə ilə hər şey normaldır. Röya ilə hər şey şamplenadır. Sizcə artıq o müğənnicik deyil də, röya müğənni olduğu yoxsa? Dedim axı, bir 5 il 7 olub da, uzun keçib də.